dayandı, orada tamam. Aleyke ehled diyar minel müminin evvel muslimin ve inne inşallah bikum lehgûnen ve yerhamûn nehul müstakdimûn minne vel müstâhirun nesâlullah lâne ve lâkum lâfiyete. Allah'ımıza rahmet eylesin, torpağınızı yumuşak, yerinizi beşit eylesin. Amin. Amin. Mən qeyd eləmək istəyirəm ki, Əvəz müəllim həqiqi vətənpərvər oğlandı. Öz insan və millətin sevən adamı idi və ulu öndərə sadiq bir insan. İlham Əliyevə və onun həyat yoldaşı Ervan xanıma sadiq bir insan idi. Onların siyasətini çox dəstəkləyirdi. Hətta o özünün pensiyasını bir ayda olsa pensiya pulunu Heydər Əliyev fondundan ödədi və mənə izah elədi ki, səbəbi odur ki, Heydər Əliyev fondu yaxşı xeyirxah işlər görür, Respublikada təhsil sahəsində çox işlər görür, məktəblər təmir elətdirir və o da istədi ki, o pensiyanları keçirməklə istədi ki, özünün də orada payı olsun, iştirakı olsun. Bax, o məqsədlə o pensiyasını oraya ödəyirdi. Allah rahmet eylesin. Allah rahmet eylesin. Allah ona rahmet eylesin. Allah cəmi qəbristanlığına rahmet eylesin. Allah Teala cəmi torpaqlarımız uğrunda gedən şəhidlərimizə rahmet eylesin. Amin. Ziyarət eləyin, sonra da Quranımızı. Allah rahmet eylesin. Xatirəsi qarşısında Başəhəri bizim yoldaşlarımızın sıralardan yeri. Allah rahmet eylesin. Allah rahmet eylesin. Amin.